Deməli, bir nazir müavininlə danışacağım. Daxili İşlər Nazirinin müavininlə. Fikir ver, ən önəmli nazir, nazirlik. Nazir yox, nazirlik. Bir nazirin müavininlə danışıram, generaldan danışıram size. Bu saat da general. Vilayət Eyvazovun müavini, general-mayor Seyfullah Əzimovun götündə cemaroy var. İndi də var. Götündə cemaroy var. Kresloda uzun illər oturmaqdan, yumuşak kresloda oturmaqdan götündən cemaroy çıxıb. Bir de bu cemaroy taksi şoförlerinde daha çox olur. Deməli, bu götündəki cemaroya görə Daxili İşlər Nazirliyinin hospitalında tanınmış bir cərrah var. Baris doktor. Çox güclü doktordur. Adamın ağzı eylər. Onun xidmətinə söz desəm. Baris doktorun yanına gedir general. Gedir özünü yoxlatdırır. O da götünə başına baxır, barmaq eləyir. Babası nə boydadır, neçə dənədir, nədir, nədir? Və dərman yazır buna. Hələ deyir, əməliyyat zad eləmirəm, iş adamısan, vəziyyət. Özü de istəmir əməliyyat. Malicə, malicə yazır buna. Özü de Baris doktor Yerazdır, Qərbi Azərbaycanlıdır, yaxşı həkimdir. Deməli, dəyərlən vətənlərim, Baris malicəni yazır, göndərir. Deməli, kollega iclasında, Nazirliyin, Vilayət Eyvazovun kollega iclasında General Seyfullah Əzimovun götündən qan açılır. Götündən qan açılır. Seyfullah Əzimovun götündən qan axma başlayır, özdə pis başlayır, biabır olur kollega iclasında. Və o iclasdan qırağa çəkilir, rüce qan zad, şalvarın dalı zad pis gündə, birdən bir açılar qan. Zəng eləyir Baris doktora ki, Baris doktora. Aya, doktor, Baris doktor. Bəs nə oldu sənin müalicən? Götü bəldən getdi. İclasda göt əldən getdi, qan apardı. Bəs nə oldu sənin müalicən? Baris de doktor nə desə yaxşıdır. Ay cənab general, verdiyim dərmanları içirsən mi? İstifadə edirsən mi? Şamı istifadə edirsən mi? Dərmanları içirsən mi? Doktor deyir generala. Və general da deyir ki, Daxili İşlər Nazirinin müavini. Seyfullah nədir? Mavini Seyful General Mayor Seyfullah Əzimov. Nə desə yaxşıdır? Nə desə yaxşıdır? Deyir ki, verdiyin dərmanların hamısını içirəm. Şamı da suya qatıb içirəm. Götünə soxmağa şam yazıbdır. Gör nə deyir ha? Bu da tipoydu da dongilidir da. Dongili eşşəkdən cinsel agir girib indi hərəsi bir rütbə alıb. İki eşeğin arpası bölünmeyenler necə olmalı? Baris doktor buna general, nazir mavinine yazıp, şam yazıp da dermanlar yazıp da şamı dalağa sokarsan, dermanları da içersen. Bu adam da şamı bölüştürüp suya katıp içirmiş. Demeli qan aparıb. Zəng edib ki, ay, kollega iclasında götümü qan apardı, qan götürdü məni. Ha ne oldu sen malicem? Doktor da deyir ki, ay, sen yazdığın dermanı içirsən mi, şamı qoyursan mı? Bu da deyir ki, ay, yaşamı deyir, hamısını içirəm mən deyir. İçirəm daha be. İçirəm daha be hamısını. Şamı da bölüşdürüb içmişəm, cəmi bir dənəsi qalıbdır. Ay, doktor ölüm, uğurum gülməkdən pusat, nazirlikdən qostalda, hamı bunu deyib gülür. İndi gör bizim xalqı döyənlər kimdir, onların başı, polisin başında duran kimdir. İndi siz onun başında duranın səviyyəsinə baxın, o sizi Dubinkalyanın da üstünə getməyin. O gör o elə qanmaz olanda əlbəttə ki bu dəmirə tabi olan adamdır. Haçan biz 100 min olanda onlar bizi döyməyəcək. Əzizim vətənlərim, baxın bizim başımızın üstə duranların təhsilinə mi, savadına mı, dərracasına mı? Ha baxın, ha dongilidir, dongili. Dongili. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, dəhşət xəbər gəlir ha. Dəhşət, dəhşət. Dəhşət, babam dalı da deyirəm. Deməli. Ha, buna. Bu sözü deyəndən sonra dalı xabara xəbər. Mən elədim qutardı xəbər. İndi gəldi bunu başqa general atdı. Bu dəqiqə başqa general atdı bunu xəbər. Başqa da var ki, sağ olsun generallarla danışıb edin. Prezidentin daha köməkçi deyəndə ki, qabili dəstəkləyirəm bunlar ki. Deməli, Seyfullah Əzimovun söhbəti elə olub. Bundan başqa Babasil Şamı, yəni o Şam, götə soxulası Şam, bu biləndən sonra, yəni bu biabırçılıqdan sonra artıq otaqda şalvarı aşağı əyir,
eğilip katibesine şam şamı götüne katibesi koyur. Götüne katibesi koyur. Hatta deyir bir dəfə otağında eğilip götüne katibesi şamı sokanda Vilayət Eyvazov girir otağa. Vilayət Eyvazov gözünlə görür şamı götüne soktuğunu belə. Bir baş otağa hiç kim olan kapısını şey eləməz. Başka icazəsi girənməz ya döyməmiş. Hə deməmiş. Basmamış düyməni girənməz. Deməli Vilayət ama girə bilər. Vilayət her dəfə bu həkimlə bu söhbətdən sonra artık şamı götə soxdurulmuş, yemirmiş. Deməli öz katibəsinə soxdurulmuş. Bir dəfə də katibəsinə soxduranda, götünə soxduranda o şamı Vilayət içəri giribdi. Birbaşa Vilayət gözlərinlə görürdü. Bunun başqa bir məsələsi də var. Seyfulla Əzimov deməli bir dəfə babası il təzə çıxır, təzə çıxanda andıra qalmış, ağrıdır, adamı çox narahat edir. Sonra biraz ona toxunmasan, adamla sanki özü əmələ gəlir. Məndə babası yoxdur, amma oğlanlardan deyil. Deməli bir dəfə də deyir, generallar yığışırlar belə baş-başa. Deməli, efirdə baş-başa yığışırlar. Nazirlikdə baş-başa yığışırlar. Bu da deyir, götümdən babası çıxıbdı, bəs nə qarın belə elə. Generallar deyir ki, ay, onun ən yaxşı yolu, məzələnirlər də bunlar generallar. İt oynadan generallar deyib, o götünə nəsə soxsan, bab elə, çox yaxşı olar bir adam olar, qayıtdırasan götünü, babası çıxmıyor. Ya da bir belə kaoçuk zat tap, belə belə götünə belə belə elə, yəni o itəcək, geri basılacaq, yoxa çıxacaq. Yoxa çıxacaq. Deməli, ondan ötəri Seyfullah Əzimov öz katibəsini göndərir Lal Kartapkinə. Lal Kartap. Birinci götünə nəsə soxmaq istəyir, görür ki, biraz kauçuk ləzzət eləmədi, şey sərtdir də. Deməli, lal kar tapır. Orada burada danışmasın deyə, lal və kar olan bir adam tapır ki, bunu daldan dincətsin ki, bunun şəkəri, babasiniz adı çıxsın. Hə, deyərləm vətən, katibəsi lal kar tapır, 6 ay özünü qayırtdırır Nazir Babini ki, babası gedəcək. Sonra da məlum olunca burada sarılat edibmişlər, it oynadırmışlar bunlar.